Her vaxtımız xeyir olsun. Değerli Azerbaycan xalqım, hoş gördük sizleri. Yeniden sizleri Mərdəkandan salamlayıram. Hal-hazırda köhnə... şəlalənin səsi geldi, başladı. Hal-hazırda yeni Qoşaqala restoranından üzbəüz Bravo Market var. Bilməyənlər üçün deyirəm, Buzovna tərəfdən də gəlmək olur, Polis Akademiyası tərəfdən də gəlmək olur. Həmən o Bravo Marketin arxa tərəfində yerləşir. Bax, bu gördüyünüz gözəl bağ evi. Qıraqdan baxırsan deyirsən, mən birinci bu həyətə girəndə dedim ki, ilahi bu 500-600 kvadratlıq bir evdir. Sonra ev sahibi dedi ki, yox 260 kvadrat metrdir, 8 sotun içindədir. Bax, gördüyünüz kimi yaşıllığı, maşın saxlaya biləcəyiniz yeri, elə oradan başlamışdım, istəyirəm oranı da göstərək. Orada maşın saxlamaq üçün yeri. Bu arada həyətdə də istənilən qədər maşın, həyətin yəni çöl tərəfində də istənilən qədər maşın saxlaya bilərsiniz. Keçirik hovuza. Belə bir maraqlı bir hovuzu var. Daşma tiplidir. Şəlalə də arada bir yanır, sönür. Hovuzun uzunluğu 10 metr, o tərəfdə 3 metr, bu tərəfdə 5 metrdir enliliyi. Dərinliyi 1.60'dır. Burada bir söhbətgahı var. 35 kvadratlıq bir söhbətgahdır bura. Gəlin, sanitar qapşağını da göstərim. Burada sanitar qapşağı, duşu, sağ tərəfini də çəkəsən. Ver, mən çəkim. Aa, özün çəkə bilirsən maşallah. Gəl bu tərəfdən fırına. Aa, orada parçikalar var, keçə bilmirik. Gəl, bu da bir maraqlı bir yolka. Açığı bu həyətin yaşıllığı çox xoşuma gəldi. İnşallah əgər sizin də xoşunuza gəlirsə, bəyəndinizsə, bir dənə zəhmət olmasa orada bir dənə like düyməsinə toxunun. A, bu qədər adam baxır. Like-larınız yox, demək o maraqlıdır. Nə olub, nə paxıllıqdır. Bir dənə girirsən orada, bir dənə like düyməsi 2 saniyə vaxtı alacaq. Valla çox almayacaq. Gəl buradan tullanacağım. Gəl, o tərəfdən gəl. Yan tərəfi göstərəcəm evin. Ay maşallah. Mən deyirəm də bu ev 260 kvadratdır yəni. 500 kvadratlıq bir evin uzunluğundadır. Burada isti döşəmədir. İsti döşəmənin daha doğrusu kollektorudur, yığılıb. Evin niyə sizin arxa tərəfində göstərirəm? Gələndə əziyyət çəkməyəsiz, rahat. Deyəsiz ki, Rüfətcə evin hər tərəfini göstərib görmüşük. Elə birbaşa kartımı atacam, beyni göndərin, sataq. Təbii ki, yarımçıq işləri var. Onlar yekunlaşacaq. Bax, burada yataq otağıdır. Burada bir dənə gül falan əkmək olar. Məncə qəşəng görüntüsü olar yataq otağından baxanda. Burada gördüyünüz kimi bütün kabellər atılıb. Kondisionerin xəttləri, siqnalizasiyanın xətti, televizorun xəttləri hamısı hazırdır. Bir dənə siz əşyalarınızı alırsınız, gəlib götürsünüz bura. Gəldik yenidən hovuz tərəfə. Burada da rahatlıqla stol qoyub əyləşə bilərsiniz. Həm zalın qarşısıdır, bura mətbəxin qarşısıdır. Bu iki dənə pəncərə mətbəxdir. Bu iki pəncərə mətbəxdir. Burada da zalın qarşısıdır. Burada da stol qoyub əyləşmək olar. Yaşıllığın buradan da görürsünüz. Qəşəng evdir. Pləkənləri də maraqlıdır. Bu Taylandda gördüyümüz o modern evlər var da, onun pləki. O tipaj bir evdir. Gəl, daxil olduq evin içinə. Ay maşallah, belə bir 4 metr hündürlüyündə qapı. Amma deyim sən yüngüldür, belə görünür ağır qapıdır. Oxşuyur qıraqdan, amma yüngüldür. Burada dolabı, güzgüsü. Gəl. Maşallah. Evin həqiqətən də çölü qədər də içi də gözəldir. 5 metr yarım hündürlüyündə belə bir zalı var. Söz tapa bilmirəm, danışmağa. 60 kvadratlıq bir zaldır. Bunun pəncərəsinə bax. Pəncərənin böyüklüyünə bax. Əla. Keçirik mətbəxə. Bəzi müştərilərimiz gələndə deyirlər ki, biz istəyirik mətbəxin qapısı olsun. Yəni, burada məncə kifayət qədər qapı qoymağa yer var. Belə bir 30 kvadratlıq mətbəxi var.
Təbii ki, hər zaman təmir yekunlaşmamış gəlmişik. Buradan hovuza çıxışı, bax buradan da rahatlıqla hovuza çıxışı, orada da su qoymaq olar. İndi o çöldə də görmüsünüz, videonun əvvəlində baxmışsınız. Keçirik. Burada nə var? Gəl. Kombi sistemi, paltaryan maşın burada olacaq. Qəşəng. Gidək. Çox xoşuma gəldi. Hər kim alacaqsa xeyirli uğurlu olsun. Bax, burada nəyi bəyənmədim? Bu boyda hündürlük zal, səmimi olacaq. Bu boyda hündürlük zala, bu boyda qapı məncə çox balacadır. O boyda 5 metrliyini yataq otağın qapısı kifayət qədərdir, düzdür, amma mənə görə balacadır. Yataq otağı, gördüyünüz kimi bu yataq otağı da həyət mənzərəlidir. Burada özünün qardrobu var. Məncə kifayət qədər də böyük bir qardrobdur, 7 kvadratlıq bir qardrobdur. Burada da sanitar qovşağı var özünün. Yeni laminat da yaxşı da, keyfiyyətlidir. Bu arada ev tam isti döşəməlidir. Videosu, şəkilləri var, evin tikintisi necə olubsa gəlib yerində baxa bilərsiniz, yəni göstərə bilərik. Yataq otağı, məncə qəşəngdir, 20 kvadratlıq bir yataq otağı. Baxın, bu dolab otağının yeridir, görürsünüz, divar məsafəsi qoyulub. Burada bir dənə böyük bir dolab yığdıra bilərsiniz. Bu da böyük bir üstünlükdür. Keçirik, burada sanitar qovşağı var özünün. Kifayət qədər də geniş bir sanitar qovşağıdır. İşıq sistemi tam hələ düzəlməyib. Biz hər zaman kimi yekunlaşmamış gəlmişik. Pəncərə ilə sizlər üçün divarın məsafəsini göstərmək istəyirəm. Yəni, tam yapışmayıb divara. Yaxşıdır. Rəng tonları qəşəngdir deyərdim. Ümumi sanitar qovşağı. Burada bir dənə də yataq otağı var. Aha, bunun dolabı lap böyükdür, bax. Aha, bax. Dolab oradan başlayır, bu formada gəlir bura qədər. Yataq otağının özü də 25 kvadratlıq bir yataq otağıdır. Bunu da divar məsafəsini göstərmək istəyirəm. Burada biraz yaxındır, olsun. Amma əsas odur ki, pəncərə böyükdür. Burada sanitar qovşağı girən kimi güzgüdür. İşıqlandırma sistemində hələ ki tam yekunlaşmadığı üçün biraz qaranlıq düşə bilər, videoda görə bilərsiniz. Dəyərli müştərilərimiz, izləyicilərimiz, baxırsınız, amma abunə olmursunuz. Tamam, o abunə olmasanız belə, bir, ən azından bir dənə videonu saxlayın, bir 2 saniyəlik like düyməsinə toxunun. Bu da ən sonuncu yataq otağı. Evdə ümumilikdə 4 dənə yataq otağı var. Üçünün özünün sanitar qovşağı var, gördüyünüz kimi. 5 otaqlı bir evdir. 260 kvadratlıqdır. Məncə dəyər. Gedək həyətdə sağollaşaq. Dəyərli müştərilərimiz, gözəl izləyicilərim, gəldik bir videonun daha sonuna. Zəhmət olmasa like-larınızı artırın. Zəhmət olmasa, əgər abunə olmamışsa abunə olun. Belə möhtəşəm bağlar gələcək, hələ çox şeylər paylaşılır. Sadəcə o Taylandda da qəşəng evlər paylaşmışıq. İnşallah onları da görəcəksiniz. Burası vaxt çatdırıb, onları sizə təqdim eləyə bilmirik. Tezliklə yavaş-yavaş əlimizdən gələn qədər paylaşırıq. Evin qiymətinə 8 sotun içində 260 kvadratlıq, 4 yataq otağı olan belə bir, əslində 5 otaqlı da, 4 yataq deyirəm, bir dənə zalı sayıram. 5 otaqlı belə bir evi sizlər üçün 680 min manata təklif edirik. Allah hər birinizə bundan daha yaxşı, daha gözəl evlər nəsib eləsin. Hər zaman dediyim kimi, şərt evin gözəl olmağı deyil, şərt xoşbəxt olmaqdır. Mən sizin hamınıza xoşbəxt olmağı arzulayıram. Sağ olun, inşallah yeni videolarda görüşmək ümidi ilə. Hələlik.